2020-ci ilin sonunda 1450 mənzil və fərdi ev şəhid ailələrinə və müharibə əlillərinə təqdim edildi. Real TV-yə eksklüziv açıqlama verən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev mənzillərin şəhid ailələrinə verilməsi zamanı gecikmələrin səbəblərini açıqladı. Müəyyən qədər gecikmənin səbəbi də əlbəttə ki, bu aktiv döyüş əməliyyatları ilə bağlıydı. Çünki bəzi fərdi evlər məhz aktiv döyüş əməliyyatlarının olduğu ərazilərdə aparılırdı. Tərtərdə, Ağdamda, Bərdənin bəzi ərazilərində orada fərdi evlər tikilirdi və aktiv döyüş əməliyyatları zamanı o işlər müəyyən qədər ləngidi. Həm də tikinti prosesinə də ziyan vuran hadisələr baş verdi. Birbaşa həmin ərazilərin atişə məruz birbaşa, qalması, bombardman edilməsi. Mən əlavə məlumat da verim. Bir neçə ev hazır idi. Onlar çox təəssüf ki, erməni işğalçılarının növbəti vəhşiliyinin qurbanı oldu. Belə deyə. Çünki sivil ərazilərə, sivil şəxslərin yaşadığı əraziləri bombalamaq hər halda ən böyük vəhşilikdir, ən böyük barbarı və müharibə cinayətidir. O müharibə cinayətini törədən bu şəxslər bir neçə ev, hansı ki hazır tikilmişdi, artıq təhvil verilməli idi. Təəssüf ki, onlara düşdü. Amma onların hamısı bərpa edildi və cənab prezident 15 yanvara qədər bu işin yekunlaşdırılmasını tapşırmışdı. Artıq 12 yanvarda 30 fərdi bu kontingentdən olan insanlarımıza təqdim edildi. 15 yanvara da daha 20 ev təqdim ediləcəkdi və bu 1500 nəfərlik deməli proqram tam icra olunacaqdı. Əlavə olaraq mən vurğulayım ki, bizim sosial tərəfdaşlarımız da böyük bir məsuliyyət, sosial məsuliyyət prinsiplərini göstərdilər və onlar tərəfindən də evlər təqdim edildi və edilir, davam etməkdədir və mən düşünürəm ki, sosial tərəfdaşlarımız tərəfindən də növbəti yanvar ayının sonu, fevralın ortalarına qədər də əlavə evlər təqdim ediləcəkdir. Ümumilikdə biz 1500 rəqəmindən daha artıq, yəni ilkin məlumat olaraq 1590 ev fərdi və mənzili vətəndaşlarımıza təqdim etmiş olacağıq. Burada 1500 ev dövlət vəsait hesabına hazırlanandı. 90 ev isə sosial tərəfdaşların, yəni Azərbaycan şirkətlərinin, fiziki şəxslərin şəxsi təşəbbüsləri ilə müharibə əllərinə, şəhid əllərinə verilən evlərdir. Bu proqramı yekunlaşdıracaq. Sahil Babayevlə geniş müsahibə yanvarın 17-si saat 21:00-da Mirşahinin vaxtında yayımlanacaq.